Bugün Qızıl Fond hansı nadir görüntüləri sizlərə və bizlərə bəxş edəcək? Bugün görkəmli rəssamımız Səttar Bəhulzadənin ad günüdür. Özünün o möhtəşəm əsərləri ilə, özünün o qeyri-adi, o zahiri görünüşü ilə, əlləri, barmaqları. Xatirələrimizə həqq olub Səttar Bəhulzadə 50-60-cı, 70-ci illərdə Sovetlər İttifaqı ölkələrində onun rəsim sərgiləri keçirildirsə, artıq 90-lardan sonra bu civarı aşdı, bu yəni sərhədlər aşdı. Sərhədlər dünyanın bir çox ölkələrində onun sərgiləri tədbir. Yəni, Səttar Bəhulzadə elə bil Azərbaycan rəssamlığının 20-ci əsr ikinci simvollarından biridir, əsas simvollardan biridir və çox nadir bir kadrar izləyəcək. Səttar Bəhulzadə 50-ci illərdə, 50-60-cı illərdə müsahibə verib, öz danışığını, yəni biz onun zahiri görünüşündən danışdıq, əsərlərindən danışdıq, amma səsi necə idi, danışığı necə idi. Bu daha çox monoloq idi, monoloq formasıdır. Müsahibədə elə fikirləri səsləndirir, gəlin izləyək. Çox yerlərini gelmişəm, Quba, Qusar, Lənkəran, Naxçıvan, Qarabağ, Şamaxı. Bunların hərəsinin özünə görə gözəlliyi var, hər kəsən öz gözəlliyi var. Ondan başqa, mənə də gəlir ki, hər Azərbaycanın bu yerlərinin hərəsinin özünə görə obrazları var. Misal üçün, Quba mənzərəsi, əzəmətli dağlar, meyvə bağları, əsrarəngiz bulutlar, dumanlar. Muğan isə düzənlik, uçsuz, bıcaqsız üfüqlər. Naxçıvan isə bambaşqa mənzərəsi var, bambaşqa obrazı var. Naxçıvan mənzərələri, Naxçıvan torpağı özlüyündə rəngarəngdir. O mənada ki, dağlar göri sarıdır, görürsən, pirisi zatdır, bənəfşəyidir. Orada olan dağlar heç də bizim Quba, Qusar dağlarına bənzəmir. Bu dağlar monumental Quba dağları. Burada olan dağlar isə həmin monumentaldır, həmin də incədir. Bura baxanda mənə həmişə elə gəlir ki, Azərbaycanın miniatür rəssamlarının əsərləri çıxır yadıma. Mənə elə gəlir ki, bu Amerikin Sultan Məhəmmədin dağlarıdır.